məşuq kimi baxardı. Ölüm səni nə tez məndən apardı. Həyat çox vəfasız, inan sevgilim, çıxmırsan yadımdan bir an sevgilim. İndi soyuq məzar, bir də mən varam. Gecə gündüz bilməm nədən ağlaram. Qəlbimi sevgiyə bil ki bağlaram. Bizi ayırıbdır zaman sevgilim. Düşürsən könlümə hər an sevgilim. Baş sağlığı verir hər yoldan keçən. Əcəl apardığı gəlmir mən bilən. Sənin tək sevməz ki məni hər gələn. Bu sevgi könlümə ziyan sevgilim. Getmə, tək buraxma, dayan sevgilim. Bu qədər qəm qüssə de, nəyə dəyər? Hamısı sevgiyə bənziyən kədər. Bir gün bu ruhum da cismimdən gedər. Gələrəm yanına, onda sevgilim. Biz xoşbəxt olarıq, sonda sevgilim.